Bir zaman Əlabbas müəllimin oynadığı bu tamaşa bugünler onun anı gününde gösterilecek, onun xatirəsinə həsr olunur. Əlabbas Qədirov tək aktyor değildi. Əlabbas Qədirov eyni zamanda bax bu nəhəng teatrın direktoru və bədii rəhbəri idi. Elə bil dünən idi biz bir qastrol səfərinə gedirdik. Elə bil dünən idi biz səhnə arxasında oturub söhbət eləyirdik, bir-birimizlə məsləhətləşirdik. Artıq bizim görkəmli sənətkarın fiziki yoxluğundan 20 il keçir. Əlabbas Qədirov səhnəyə çıxan kimi bir anda tamaşasını ram eləyirdi, alırdı öz ovcunun içinə. Bu baxımdan mənə elə gəlir ki, Əlabbasın yaradıcılığı xüsusi bir dəyərə, xüsusi bir qiymətə layiqdir. Əlabbas Qədirov kimi aktyorların yetişməsi üçün vaxt, zaman lazımdır. O gözəl ailə başçısıydı, onun gözəl evladları vardı, ailəsini çox istəyirdi və o qədər də elə teatrı çox sevirdi. Əlabbas Qədirov bütün əsrlərdə əbədi yaşayan aktyordur. Allah ona rəhmət eləsin, ruhu şad olsun, yeri behişt olsun. Teşekkür ederim size geldiğinize göre, minnettarım həqiqətən ve onu sevenlere, bura gelenlere həqiqətən ailemiz adından teşekkür ediyorum. Salam. Doktor profesör olacağım. Ben zilim, pardon, başım da var. Ama onun arada bakılan çok sıkıntı. Sevinç. Ne? Ona göre de senin kimi dövüşe salam diyorum. Bir gün Akşamınız hayır. Değerli tamaşaçılar, Akademik Milli Dram Tiyatro'dan hoş geldiniz. Bu günleri xüsusi bir gündür. Azərbaycan Respublikasının xalq artisti Əlabbas Qədirovun anın günü ilə bağlı burada toplaşmışıq. Bir millət öz mədəniyyətinə, öz taleyinə, tarixinə, böyük şəxsiyyətlərinə sahib çıxanda, onları xatırlayanda o millət uzun ömürlü olur. Başqalarının da yaddaşında, tarixin yaddaşında da. Onlara bu mənada mən təşəkkür edirəm Akademik Milli Dram Tiyatrının kollektivinə, onun rəhbərliyinə ki, bu günləri burada bir zaman Əlabbas müəllimin oynadığı bu tamaşa bu günləri onun anı gününde gösterilecek, onun xatirəsinə həsr olunur. Mən bu teatra gələndə bizdə bir kütləvi aktyor, səhnələrdə çıxan aktyorların otağı var idi. Məni də oraya göndərdilər. Ama onun arkasınca mən bir tamaşa oynadım, unuda bilmirəm tamaşası. Səhərsi gün Əlabbas Qədirov, İlham Əhmədov, Rəfail Dadaşov rəhbərliyə müraciət eləmişdilər ki, Nureddin Quliyev, onda mənim soyadım Quliyev idi, gəlsin bizim otağımıza.
İndi bizim teatrımızın həmkarların əyləşdiyi otaqda, dördümüz bir otaqda. Bunlar hamısı Azdaraman səhnəsində kifayət qədər rolları olan, nüfuzu olan böyük aktyorlarımız, amma mən teatra təzə gəlmiş birisi. Və bunlarla eyni otaqda, eyni qrim otağında olmaq, hər gün onların danışıqlarına, söhbətlərinə qulaq asmaq mənim üçün doğrudan da çox maraqlıydı. İndi biz Rafael'lə biraz yaşı etibariyle o kadar da aramızda mesafe yok idi. Söhbətimiz daha rahat olurdu. İlham müəllim həmişə zarafatı ilə falan, amma Əlabbas müəllim çox ciddi adam idi. Yəni bununla belə söhbətimiz, yəni uzun söhbətlər, salam aleyküm, aleykümselam, yaxşı oynadın, orada filan şey düz eləmədin. Yəni bu sayaq, yəni ciddi belə yaxınlığımız alınmırdı. Amma biz Əlabbas müəllimdən torpağa sancılan qılınc tamaşasını oynadık. O Qazan xan oynuyordu, mən onun oğlunu oynuyordum və o prosesdə biz bir-birimizə çox yaxınlaşdıq. Həm də bilirsiniz də mən Azərbaycanın cənub bölgəsindənəm və bildim ki, həm də Əlabbas müəllimin cənublu insanlara xüsusi bir sevgisi, xüsusi bir münasibəti var. İndiyə qədər də bilmirəm nədən idi, hardan idi bu, amma doğrudan xüsusi bir münasibəti var idi. Və o Əlabbas müəllimlə mənim, yəni yeni tamaşada ilk qarşılaşmam. Birisi aktyorlarımız vardı burada, nəhəng aktyorlar var, səhnəyə çıxardım. Belə onun təsirin altında qalardım da o səni əzməyə çalışardı da səhnədə. Böyüklüyünün qarşısında nə edəcəksən sən, amma açıq söyləyim, Əlabbas Qədirevdə bu yox idi. Əlabbas Qədirov həyatda sadə olduğu qədər də həm sadə, həm də dürüst adam idi. İstedad adamları sevirdi. Bizdə bəli aktyorlar vardı ki, istedad adamlardan heç başı gəlməzdi. Amma bu istedadlı adamları sevən idi və ona kömək eləməyə çalışan idi. Və o zamandan başlayan, 1978-ci ildən başlayan, ta o dünyasını dəyişənə qədər biz eyni otaqda, eyni qrim otağında olduq. Və bu illər ərzində, baxın, neçə illər keçdi üstündən. 1978-2006-cı il. Və mən çox rahatlıqla deyə bilərəm ki, mən Əlabbas müəllimi çox insanlardan daha yaxşı tanıyan biriyim. Əlabbas müəllim dürüst adam idi, sənətinə sevgisi var idi. Çox istedadlı insan idi. Amma nə etməli ki, bizim bu teatrın taleyinə mi yazılıb onu bilmirəm. Biz istedadlı insanlarımız çox tez dünyalarını dəyişirlər və təəssüf ki, onların dünyasının tez dəyişməsinin səbəbi də özləri özümüz oluruq. Nəyə görəsə, bilmirəm. Sonra bizim belə deyək də, qəribə talihli tamaşalarımızdan biri də bir sanat tamaşası oldu. Hacı Zeynalabdin Tağıyevin oynamağı çox qəribə bir tamaşa idi, çox ustalıqla quruluş verilmişdi Bəhram Osmanov tərəfindən və bizim teatrımızın ən belə istedadlı aktyorları cəlb olmuşdular o tamaşaya və o necə Tağıyev obrazını yarattı. Əlabbas Qədirevin Tağıyevini görənlər elə Tağıyev o şəkildə görürlər. Amma taleyin işinə bax, Əlabbas müəllim xəstələndi. Dünyasını dəyişdi, tamaşa salınıb, tamaşa oynanılmalıdır. Və o tamaşa oynanılmalıydı və mənə
Dedilər ki, bu tamaşa oynanılmalıdır. Mən tamaşada olmamışam, məşq eləmirəm, tamaşadan da xəbərim yoxdur. Amma o nə hikmətdirsə, necə oldusa, mən o tamaşada məşq eləmədən sadəcə olaraq mətndən o tamaşanı o gün, o tamaşa oynanan tamaşaçılar artıq gəlib və mən o tamaşanı oynadım. Sonradan təklif olundu ki, bu tamaşa davam eləsin, yaşasın. Mən o rolü Nurəddin Mehdixanlı olaraq oynamadım ki, bu mənim həyatımda, yaradıcılığımda yeni bir roldür. Əslində biz tamaşanı ona görə yaşatmağa başladıq ki, davam elədik. Bu, Əl-Abbas müəllimin sonuncu rolüdür və bu tamaşa oynanılmalıdır və bu tamaşa yaşamalıdır və onsuz da hər kəs bu tamaşaya, bu salona gələndə Hacı Zeynalabdin Tağıyev obrazında ilk olaraq Əl-Abbas Qədirovu xatırlayacaqdır. Mənim izlərim çox yaxşıdır dünyasını dəyişən böyük sənətkarlarımıza dəyər vermək, qiymət vermək. Amma gəlin biz onlar bizim yanımızdaykən onların dəyərli qiymətini bilək, onları qoruyaq. Onların biraz uzun yaşamasına səbəb olaq. Biz böyük sənətkarlarımızı qorumaqla mədəniyyətimizi qorumuş oluruq. Böyük istedadlı insanlarımızı qorumuş oluruq. İstedadlı insanlar çox olduqca və yaşadıqca millət ancaq inkişaf edə bilər, gedib bir yerə çata bilər. Onsuz da istedadlılar çox deyil. Qəribə bir şeydir, istedadlı adamlar abırlı, həyalı adamlar olurlar. Onlar sənətləri ilə gəlib bir yerə çıxırlar. Amma bu istedadsızlar, polufabrikatlar çox həyasız olurlar. Ona görə onlar hər yerdə özlərinə gedib bir yer tapa bilirlər. Ona görə də gəlib istedadlıları qoruyaq ki, millətimizin mədəniyyətini qoruyaq. Millətimizin mədəniyyətinə sahib çıxaq, dilimizə, sözümüzə, teatrımıza, kinomuza sahib çıxaq. Və mən Allahdan Əl-Abbas müəllimə rəhmət diləyirəm, əzizlərinə səbir diləyirəm. Və nə qədər ki, Azərbaycan teatrı var, Azərbaycan mədəniyyəti var, Azərbaycan xalqı var. Əl-Abbas Qədirov xatırlanacaq, ləyaqətli insan kimi, dürüst insan kimi, kişi adam kimi. Sən böyük sənət adamı ola bilərsən, böyük sənətkar bilənlər, hər şey ola bilər. Amma sən ilk növbədə kişi olmalısan. Ona rəmən böyük müəllimim Adil İskəndarovun bir sözü vardı. Qada, hər dərsdə bizə deyildi, qada. Böyük sənət ancaq böyük kişilər yarada bilirlər. Şəxsiyyəti olmayanlar böyük sənət yarada bilməz. Uzun illər keçdi və mən peyğəmbərcəsinə deyilmiş o sözün nə qədər dəqiq deyildiyinin şahidi oldum. Ona görə Allah Əl-Abbas müəllimə rəhmət eləsin, yeri behişt olsun. Allah əzizlərinə səbir versin. Amma sözümün sonunu onunla bitirmək istəyirəm. Teatrımızın rəhbəri əyləşibdir burada, hörmətli İlham müəllim. Bizim idarə rəisimiz, nazirliyimizdə İntiqam müəllim burada əyləşibdir. Mənim bir təklifim var. Mənim əzizlərim, biz həftədə burada ən azı 3-4 tamaşamız olur, elə deyilmi? Bizim çox böyük sənətkarlarımız olub ki, ömürlərini, həyatlarını burada yaşayırlar. Burada, dünyalarında yaşayırlar. Hər həftədə bir tamaşa ilə, bir tamaşa qabağı 15 dəqiqə xatırlayaq. Misal üçün, Abbas Mircə Şərifzadə, Ələsgər Ələkbərov, sonra ki, Həsən Ağa Turabov, Hamlet Qurbanov, Hamlet Xanizadə, Səməndər Rızayev, Amalə xanım Pənahova, dünyasını dəyişən böyük sənətçilərimizin sayılarca çox olacaq. Hər həftə bir nəfəri xatırlayaq tamaşaçılarımızın, həm də tamaşaçılarımıza onları xatırladaq və bu şəkildə biz Azərbaycan teatr mədəniyyətinə xidmət eləmiş böyük sənətkarlarımızı unudulmasına imkan verməyək. Sağ olun, var olun, Allah'a emanet olun. Hoş gəlmişsiniz bizim görkəmli sənətkarımız Əl-Abbas Qədirovun 80 illik yubiley gecəsinə. Mən bugün demək burada
çıxış etdiyim üçün bizim teatrın rəhbərliyinə minnətdarlığımı bildirirəm. Çünki bizim aktyorlardan hər bir kəs istərdi ki, bizim görkəmli sənətkarımız haqqında söz desin. Çünki biz 30 ilə yaxın biz bir yerdə çalışmışıq. Hətta bir müddət Ələbbas müəllim bizim demək bədii rəhbərimiz də olub. Yəni elə bil ki, dünən idi biz Ələbbas müəllimlə bir səhnəyə çıxırdıq. Elə bil dünən idi biz bir qastrol səfərinə gedirdik. Elə bil dünən idi biz səhnə arxasında oturub söhbət eləyirdik, bir-birimizlə məsləhətləşirdik. Artıq bizim görkəmli sənətkarın fiziki yoxluğundan 20 il keçib. Mən bir qədər keçmişə qayıtmaq istərdim. Mən 1978-ci ildə 3-cü kursda oxuyarkən institutda bu teatra Tofiq Yazımov tərəfindən dəvət olunmuşdum. Hamıya yaxşı məlumdur ki, mən bunu bir çox müsahibələrimdə söyləmişəm ki, mənim ilk tərəfi müqabilim Həsən Ağa Turabov olub. Amma heç kəsə məlum deyil ki, mən institutun 1-ci kursunda oxuyarkən Azərbaycan televiziyasında Qılman İlkinin Əskər Cəbhədən Qayıdı, belə bir onun povesti var idi. Onu səhnələşdirib tamaşaya hazırlamışdılar və orada bu xoşbəxtlik mənə nəsib oldu ki, mən Ələbbas Qədirovla tərəf müqabil oldum. Mən onun orada sevgilisini oynadım. Və o vaxtlar Ələbbas Qədirov demək populyarlıq qazanmışdı bir çox televiziya tamaşalarında və sonralar komediyalar aləminə səyahət demək verilişinin aparıcısı oldu. Və mən böyük fəxarət hissi ilə məşqlərə gəldim, tamaşaya çəkildim, tamaşa efirdə demək nümayiş olundu və mən çox böyük heyranlıqla onun necə sadə, səmimi insan olduğuna vuruldum. Sonra biz teatra gələndən sonra biz bir çox tamaşalarda elə olurdu ki, bir tamaşada oynayırdıq, amma tərəfi müqabili deyildik. Bir çox tamaşalarda da oldu ki, biz onunla tərəfi müqabil olduq. Demək, Nəbi Xəzrinin 2-ci səs tamaşasında biz tərəf müqabili olmuşuq. Nəbi Xəzrinin Mənsiz Dünya tamaşasında o Mirzə Şəfiq Vazehi oynayırdı. Ondan sonra bir çox demək, bizim görkəmli dramaturqumuz İlyas Əfəndiyevin əsərlərində tərəf müqabili olduq. Çıxışımın sonunda onu demək istərdim ki, əsl aktyorlar heç vaxt ölmürlər. Bəlkə də bu bir şablon fikir kimi səslənə bilər. Əsl aktyorlar öz ikinci həyatlarını fiziki həyatdan köçəndən sonra yaşayırlar. Ələbbas Qədirov nə qədər ki Azərbaycan teatrı var, onun adı yaşayacaq. Onun adı yaşayacaq onun çəkildiyi filmlərdə. Onun adı yaşayacaq onun televiziya efirdə çəkildiyi televiziya tamaşalarda və onun şəksiz, şübhəsiz ki, onun adı yaşayacaq bizim Akademik Milli Dram Teatrının demək, ən görkəmli aktyorları siyahısında. Çox sağ olun. Biz institutda daxil olanda şəxsən mən bilmirdim teatr nədir, harada nə teatr var. Elə bilirdim, elə bir teatr var, hamı da orada işləyir. Ancaq biz institutda elə ilk həftədən 3 və üstəgəl başqa bir nəfər, 4 nəhənglə üz-üzə gəldi və hamımız arzulayırdı ki, yaxından gedib o adamları görək. Çünki o adamlar hər gün olmasa da həftədə azı 3 dəfə, 2 dəfə poeziya günlərində, poeziya verilişlərində və yaxud da bədii verilişlərdə
çıxış edirdilər, şeir deyirdilər və bunlar çox məşhur idi. Onun biri 4-cü kurs tələbəsi Səməndər Rızayev idi, biri 3-ü eyni kursda təhsil alan Rasim Balayev idi, Mikail Mirzə idi və Əlabbas Qədirov idi. Və biz bunlara baxanda fikirləşirdik ki, görən bir-birimizdə də qismət olarmı televiziyada çıxış eləmək. Çünki artıq bunlar institutun, necə deyərlər, sütunların təşkil edirdilər. Hazır sənətkarlar idi və tədris teatrında tamaşalar oynayırdılar ki, Əlabbas Qədirovun ilkin yaradıcılığının böyük bir dövrü məhz bu teatrla bağlıdır. Sonra 1970-ci ildə Mehdi müəllim Cavidin Xəyyəm əsərini tamaşaya hazırlayırdı. Bu əsər bir dəfə tamaşaya qoyulub, onda Mehdi müəllim hazırlayıb. Düzdür, 33-cü ildə drama müsabiqəsində 3-cü mükafata layiq görülsə də tamaşaya qoyulub. Və Əlabbasın ilk rolu oldu Yusif və ilk onun yöndaşı da oldu Ağasadıq Qərəybəyli. O Alparslan'a da oynayırdı. Əlabbas Yusif'i oynayırdı. Orada da alqış olsun Alparslan'a, ağır olsun qışqırırdı. Ağasadıq Qərəybəyli deyir, kimdir o? Deyirdilər, Yusif müəllim, susturun. Səni Ceyhunda ne üçün asmanda? Çox qəribə bir diyalog gedirdi. Və həmin gündən Əlabbas bu teatrın elə bir uzun müddətli doğma bir gənci idi ki, buna belə tezliklə alışdı. Mən burada deyilənlərin rolları təkrar eləmək fikrində deyiləm. Ancaq fərqli bir məsələni qeyd eləmək istəyirəm. Azərbaycanda nadir aktyorlar olur ki, tarixi şəxsiyyətləri oynayırlar. Onların içərisində əgər 10 nəfər bizim belə qüdrətli sənətkarımız varsa, 10 nəfərdən biri Əlabbas Qədirovdur. 5 nəfər varsa, biri yenə Əlabbas Qədirovdur. Bir qədər istəyərəm xatırlayaq. Cəfər Cabbarlının Ədirnə Fəthi piyesində Bakını ermənilərdən xilas edən Nuru Paşanın böyük qardaşı Ənvər Paşanı oynayıb Əlabbas Qədirov. Səməd Vurğunun Vaqifində Vaqif oynayıb. İlyas Əfəndiyevin Hökümdar və Qızında burada deyildi, yenə təkrar edib, İbrahim xan oynayıb. Sevgililəri Cəhənnəmdə Vüsalında Mücəfər Bağırov oynayıb. Natavanda Seyid Hüseyni oynayıb. Nəbi Xəzirin özümüzü demək ki, Mənsiz Dünyada Mirzə Şəfi Vazihi oynayıb. Burla Xatunda Qazan xanı oynayıb. İlyas Əfəndiyevin Natavanında dedim Seyid Hüseyni oynayıb. Əli Əmirlinin Mesanatında Hacı Zeynalabdin Tağıyev oynayıb. Həsən Həsənovun qürbətdən gələn məktublarında Mirzə Fətəli Axundzadəni oynayıb. Mən Vaqifə qayıtmaq istəyirəm. Niyə mən bunları xatırladım? Bunların görürsünüz ki, hamısı fərqli xarakterlərdir. Vaqif tamaşası 1938-ci il oktyabr ayının 5-də ilk tamaşası olub. Ədil İskəndərov quruluşun verib, rəssamları olub Nüsrət Fətullayev, rəssam İsmail Axundov, biri geyim rəssamı olub, biri tərtibat rəssamı, musiqisində Səyid Rüstəmov yazır. Vaqif oynayıb Ələsgər Ələkbərov, sonra oynayıb Kazım Ziya, sonra oynayıb İsmail Osmanlı, sonra oynayıb Həsən Ağa Salayev, sonra oynayıb Həsən Turaba, sonra oynayıb Səməndər Rızayev, sonra oynayıb Nurəddin, Nurəddinlə əvvəl isə oynayıb Əlabbas Qədirov. Nəyə görə mən bunu xatırladım? Çünki Vaqifi hər aktyor, hamısı gözəl oynayıb, bunları demək olar ki, biraz mübahisəli İsmail Dağıstanlının çıxışıdır ki, daha çox Şah Qacarla döş-döşə gələn kimi biraz həddi aşırdı. Mən onu Vaqifini görmüşəm. Allah rəhmət eləsin, amma bütövlükdə hərənin öz Vaqifi var. Ancaq Əlabbasın Vaqifində bütöv şəkildə şair Vaqif var idi, ata Vaqif var idi, Vidadinin dostu Vaqif var idi, Gülnarın qaynatası Vaqif var idi, Xuramanın həyat yoldaşı Vaqif var idi və İbrahim xanın vəziri Vaqif var idi. Üstəgəl Qacarla diyalogda kəllə-kəlləyə gələn müdrik Vaqif var idi. O bu baxımdan mənə elə gəlir ki, Əlabbasın yaradıcılığı xüsusi bir dəyərə, xüsusi bir qiymətə layiqdir. Burada Bəsti xanım
o pyesin adını çəkdi, Kamal Abdullah'ın. O əvvəl Boğazca Fatma adı ilə hazırlanırdı. Mən bütün məşqlərində olmuş oldum. Sonra Cəsus adı ilə getdi. Onun lent yazısı durub. Türkiyədən burada bir Rasim Aşın adlı olan var idi. O tamaşanı çəkibdi, dururdu tamaşa. 3 dəfə daxili baxış oldu, 3 dəfə teatrşünaslar bəyəndi. Ancaq yuxarı elita yox, rəhbərlik bəyənmədi bunu. Nəysə, çox təəssüf edir. Nəyə görə mən bunu burada xatırlayıram? Bir də Qatır Məmməd əsəri çəkilirdi. Mən orada bir neçə dəfə iştirak eləmişəm kənarda. Qatır Məmmədi Əl-Abbas Qədirov oynayır. Bu xeyli vaxtda çəkildi filmdir. 25-30 dəqiqəlıq montaj olunmuş. Lakin sonra Hüseyin Sağçıda çox qeyrətli kişi idi və bilirsiniz, Dəli Kürdə də kəsib çıxardıblar onun Rusiyası onun olmasın və s. Burada da Rusiya redaktorları ilə söz düz gəlmədi, nəysə aldılar ondan. Əl-Abbas ömrü boyu o rolu, acısını çəkirdi. Ancaq mənə elə gəlir ki, yaxşı ki oynamadı o rolu. Çünki indi tarixçilər sübut elədilər ki, Qatır Məmməd müstəqil Azərbaycanın əleyhinə vuruşur, Gəncəbasarda, Gəncə qubernatorunun əleyhinə ondan vuruşur və bunun silahdaşlarından təxminən 70% ermənilər olur. Və artıq bunların siyasi da var, məlumdur. Ancaq Cəsus əsərində oynamaması. Mənə elə gəlir ki, Azərbaycan teatrında dramatik rolları oynayan elə bir aktyor tanımıram ki, bu sarkazmda, bu qara gülüşdə, bu qara komediyada və satirik komediyada və ictimai sosial motivi güclü olan, ancaq komediya prinsiplərində və estetikasında bəyan olunan rolu Əl-Abbas kimi oynaya bilən olsun. Salur Qazanı oynayırdı orada. Çox qəribə bir obraz yaratmışdı. Göy Türklərdə, bayaq Nuraddin bəy də dedi, məsələ Qara Xaqanı oynayırdı ki, Nuraddin özdə Gürşadı oynayırdı, çox maraqlı da tamaşaydı. Əsas odur ki, biz sənətkarlarımızı unutmuq. Mən təəssüf ki, tamaşaya baxacağıq, vaxt yoxdur. Əl-Abbasın yaradıcılığı 4 qolda inkişaf edib, heç olmasa xatırlayaq. Teatr səhnəsində, kinoda, hətta bilirsiniz ki, dövlət mükafatı da alıb bu bir filmə görə. Hətta onun bir qısa metrajlı filmi vardı, Nəğmə Mənim. Necə gözəl oynayırdı Əl-Abbasın, uşaqla, bir oğlu ilə və ona da qucağında bir küçük gətirmişdi. Çox qəribə oynayırdı. Bəlkə də Əl-Abbasın ən ağrılı obrazlarından biri. Bir də Əl-Abbas Qədirov, bizim burada indi gözəl qiraət ustalarımızdan Azad Şükürov deyiləcək, gözəl qiraət ustası kimi tarixdə qaldı. Və mənə elə gəlir ki, gələcəkdə bizim teatrşünaslar bu aktyorun yaradıcılığının hər 4 istiqamətini işıqlandıracaqlar. Bugün Həsən Həsənovun Qürbətdən gələn məktublar əsərinə baxacağıq. Bu əsəri tamaşaya salonda əyləşib bizim gözəl rejissorumuz Xalq Artçısı Rahim Fərzəliyev hazırlayıb. Və mən bir məsələni də, Əli Əmirli də burada əyləşib, mən bir məsələni demək istəyirəm. Azərbaycanda Zeynalabdin Tağıyevin haqqında hamımız ağız dolusu danışırıq, ancaq onun səhnəyə obrazını məhz Əli Əmirli gətirib, gəlin Əli Əmirli və indi sizi bu tamaşaya baxmağa dəvət edəcəm. Hamı da buna görə gəlir. Ancaq gəlin xatırlayaq ki, Əl-Abbas bu səhnəyə də almışından gəlib. Elə tamaşası olub Əl-Abbas Qədirovun ki, səhnəyə çıxıb almışlar ona imkan verməyib. 1 dəqiqə, 2 dəqiqə, 3 dəqiqə ki, sözün desin. O qədər çox istəyirlər. Və səhnədən gedəndə də alqışlarla qarşılayıblar. Gəlin Əl-Abbasın ruhunu alqışlarla qarşılayıb, sonra bir yerdə danışalım.
Bugün Azərbaycanın möhtəşəm və ana və baş teatrı Akademik Milli Dram Teatrda bayramdır. Ümumiyyətlə teatrın bütün tamaşaları bayramdır, bayram havasıdır. Bu gün ona görə biz bayram keçirdirik ki, Azərbaycanın böyük aktyoru, Azərbaycanın böyük sənətkarı, Karfey aktyorumuz, Azərbaycan Respublikasının xalq artisti, Azərbaycan Dövlət Mükafatı laureatı, professor Əlabbas Qədirovun 80 illik yubileyi ilə əlaqədar onun vaxtı ilə oynadığı tamaşanı tamaşaçılara təqdim edirik. Bu tamaşa Azərbaycanın böyük filosofi, böyük dramaturqi, Azərbaycan dramaturgiyasının banisi və böyük islahatçı Mirzə Fətəli Axundzadənin həyatından bəhs eləyən Həsən Həsənovun əsəridir. Əsərin adı belədir: Brüsseldən gələn məktublar. Mirzə Fətəli Axundovun oğlu Rəşid Brüsseldə yaşadığına görə atası ilə məktublaşır. Bu obraz ilk dəfə rol bölgüsündə bizim böyük Karfey aktyorumuz Əlabbas Qədirova tapşırılmışdı və mən də ikinci dərəcəli aktyor kimi onun yanında durmuşdum və bizdə adət belədir. Teatrda var birinci dərəcəli aktyorlar, ikinci dərəcəli və üçüncü dərəcəli aktyorlar. Əlabbas Qədirov Azərbaycan teatrının çox nəhəng, Azərbaycan teatrının tək yox, Azərbaycan kinosunun. O bilirsiniz ki, kinolarda da çox gözəl obraz qaleriyaları yaradıb. Əlabbas Qədirov bu teatrda çox bir-birindən şirin, bir-birindən uca, bir-birindən gözəl obrazlar yaradır, canlandırır və tamaşaçılar tərəfindən sevilir. Əlabbas Qədirov tək aktyor deyildi. Əlabbas Qədirov eyni zamanda bax bu nəhəng teatrın direktoru və bədii rəhbəri idi. Hər adama teatrın bədii rəhbəri və direktoru olmaq səadəti olmur. Əlabbas Qədirovun məsuliyyəti, Əlabbas Qədirovun səmimiyyəti, Əlabbas Qədirovun sənətkarlığı və onun siyasi və ictimai baxışları dövlətimiz ona görə onu bu teatr həm direktor, həm də bədii rəhbər təyin etmişdir. Əlabbas Qədirovun başqa direktorlardan seçilən bir xüsusiyyəti var idi. Əlabbas Qədirov bu teatrı göz bəbəyi kimi qoruyurdu. Göz bəbəyi kimi. Teatrın bütün əşyaları onun üçün müqəddəs idi. Əlabbas Qədirov çox xeyirxah bir insan idi. O aktyorların evlə təmin olunmasında, fəxri adları verilməsində, mən bunları faktlarla deyirəm. Məsələn, Əlabbas Qədirovun bir təqdimatında 23 nəfər Akademik Milli Dram Teatrının aktyorlarına fəxri adlar verirlər. Xalq artisti, əməkdar artist. Bilirsiniz, çox böyük bir göstərici idi. Əlabbas Qədirov eyni zamanda gözəl dost idi, gözəl yoldaş idi. Mən Əlabbas Qədirovla çox bölgələrdə olmuşam, bir yerdə getmişik, tamaşalar oynamışıq. Əlabbas Qədirovun yol yoldaşlığının misli bərabəri yoxdur. O qədər zərif, o qədər belə sadə, yəni belə görünən insan idi ki, ondan doymaq olmurdu. Məclislərdə onun söhbətindən doymaq olmurdu. Yolda onun söhbətlərindən doymaq olmurdu. Çox dəqiq analitik təhlili var idi. Dramaturgiya haqqında, aktyor sənəti haqqında, hər şey haqqında. Bilirsinizmi? Əlabbas Qədirovun böyük mütaliəsi var idi. Əlabbas Qədirovla mən tanış olmuşam vaxtı ilə 1966-cı ildə o vaxtı 26'lar Xalq Teatrı deyirlərdi. Xalq artisti Lütfü Məmmədbəyov o teatrın bədii rəhbəri idi. Və Əlabbas Qədirov ora gəlirdi. Əlabbas Qədirov həm dram dərnəyində iştirak edirdi, həm də o Xalq Teatrının fəaliyyətində rəqs qrupu var idi. Həm də rəqslə məşğul olurdu. Əlabbas Qədirov eyni zamanda rəqsi gözəl bilirdi. Çünki Əlabbas Qədirov bilirdi ki, rəqs aktyor sənətinin əlifbasıdır. Və rəqs aktyorda plastika yaradır, aktyorda çox gözəl, qeyri-adi fiziki görünüş yaradır. Və o sona qədər o gözəl öz fiziki görünüşünü saxlamışdı. Səsinin cingiltili, məxməri səsi var idi Əlabbas Qədirovun. O belə dillə desək, səs var, yarısı məlahət olar. Səs var, yarısı mayası məhəbbət olar. Əlabbas Qədirovun səsində həm məlahət var idi, həm də məhəbbət var idi, böyük sevgi var idi. Tamaşaçı onun özünü görməsə də, səsi eşidiləndə o bilirdi ki, bu Əlabbas Qədirovun səsidir. Tamaşaçı onu çox sevirdi. Çünki nəyə görə? Əlabbas Qədirov səhnəyə çıxan kimi bir anda tamaşasını ram eləyirdi, alırdı öz ovcunun içinə. Əlabbas Qədirov həm də aktyor kimi cadugar idi. Aktyor cadugar olmalıdır ki, səhnəyə çıxan kimi tamaşasını ram eləsin, sehirləsin. Ona görə aktyorunun
məlahəti lazımdır. Buna necə deyirlər? Aktyorski abayani. Yəni aktyorun qeyri-adi şirinliyi olmalıdır. O şirinlik hardan gəlir? Daxildən gəlir. Daxili zəngin olan aktyor, talantlı aktyor həmişə baxımlı olur. Həmişə sevirlər onu və eyni zamanda həmən aktyor tamaşaçıların sevimlisinə çevrilir. Bax, Əlabbas Qədirov belə bir şəxsiyyət idi və çox təəssüf ki, o bizim aramızdan tez getdi. Əlabbas Qədirov ölməyib, onun oynadığı obrazlar, kinoda yaratdığı onun o gözəl xarakterlər, hamısı xalqın ürəyindədir, məhəbbətindədir. Əlabbas Qədirov Azərbaycan teatrında öz adını qızıl hərflərlə yazan böyük aktyordur, böyük sənətkardır. Mən bunu şeir dili ilə deyəndə Schiller'in gözəl bir sözü var. Deyir ki, nəsillər aktyoru əbəs yerə yad etmir. O gərək əcəl aman verən dəqiqələrdə dövrün müasirliyin kəşf eyləsin sirrini. Gərək öz sağlığında heykəl qoysun özünə. Aktyor beləliklə gələcək zamana asan qovuşa bilər. Ancaq öz əsri üçün böyük işlər görənlər gələcək əsrlərdə əbədi həyat sürər. Əlabbas Qədirov bütün əsrlərdə əbədi yaşayan aktyordur. Allah ona rəhmət eləsin, ruhu şad olsun, yeri behişt olsun, yeri olsa behiştdir və onun ruhu həmişə bu böyük teatrın üstündədir. Bayramımız mübarək olsun. Azərbaycan mədəniyyətinin, Azərbaycan teatr və kino sənətinin çox görkəmli nümayəndələrindən biri, xalq artisti, dövlət mükafatı laureatı, unudulmaz aktyorumuz Əlabbas Qədirovun 80 illiyi tamam olur və bu münasibətlə Akademik Milli Dram Teatrında biz Brüsseldən gələn məktublar tamaşasını edirik. Bu təsadüfdür. Yəni ilk dəfə bu tamaşada, birinci quruluşda Mirzə Fətəli Axundzadə rolunu Əlabbas Qədirov ifa edir. Biz Əlabbasla dost olmuşuq, yoldaş olmuşuq. Yəni indi gördüyümüz bu yaşlı nəsil, dünyasını dəyişmiş o görkəmli aktyorlar, biz o vaxt cavan idi və hardasa 70-ci illərdə bu teatra gələndə yadıma gəlir, Əlabbas Qədirov o vaxt Mehdi Məmmədovun tamaşaya hazırladığı Xəyyam tamaşasında bir rolə gəlmişdi. Yəni onun səsi vardı, gözəl danışığı vardı, qaməti və o elə rolla da demək olar ki, teatrının trupasına daxil oldu və yəni biz həmişə bir yerdə olmuşuq. İstər teatrda, istər kinoda, istər televiziyada bizim neçə tamaşalarımız olub, filmlərimiz olub. Hətta yadımdadır, o vaxtları deməli 70-ci illər idi. Deməli, mən Ad günü filminə çəkiləndə Mustafa roluna aktyor tapılmışdı, amma 50 roluna aktyor hələ tapılmamışdı. Və çox axtarışlardan sonra elə oldu ki, fikirləşdilər ki, Əlabbas Qədirovu dəvət eləsinlər, orada baş qəhrəmanlardan biri 50 roluna. Amma alınmadı, çünki Əlabbas Qədirov o filmdən qabaq artıq İliş buxtasına çəkilirdi və Nazim roluna çəkilirdi və o filmdə çox uğurlu oldu və Əlabbas Qədirov Respublika Dövlət mükafatına layiq görüldü. Biz hətta bu teatrda yadıma gəlir, Əlabbasla dublyor da olmuşuq bir neçə tamaşada və onlardan biri də Bəxtiyar Vahabzadənin Yollara İz Düşür tamaşası idi. Orada hər ikimiz bir rolü ifa edirdi, bir dəfə o, bir dəfə mən. Yəni bilirsiniz, onlar həmin Əlabbas Qədirov və o insanlar, o cavanlar ki gəlmişdilər, biz onda sözün əsl mənasında teatrla nəfəs alırdıq. Hər gün teatra gəlirdi, hətta bizim istirahət günümüz olanda belə teatra gəlirdi. Və Əlabbas Qədirov təkcə teatrda deyil, onun rolları televiziya tamaşalarında, onun rolları filmlərdə, sözün əsl mənasında. Əlabbas Qədirovun öz xarakteri vardı, mərd xarakteri vardı, məliyyətli kişi xarakteri vardı. Hətta bir dəfə bizim bir tamaşamız vardı, orada bir rol ifadəsi dünyasını dəyişmişdi. O mənə xahiş elədi, onda teatrın direktoru idi. Dedik ki, sən o rolü oyna, mən sənin
aktyor kateqoriyasını qaldıracaq və dedi də və elədi də doğrudan da. Yəni elə bilirsiniz, Abbas Qədirov kimi aktyorların yetişməsi üçün vaxt, zaman lazımdır. O gözəl ailə başçısıydı, onun gözəl evladları vardı, ailəsini çox sevdi. Bu qədər də elə teatrını çox sevirdi. Axırıncı dəfə biz ondan görüşəndə o xəstəlikdən götürmə xəstəxanasında yatırdı. O dəstə-dəstə gedirdilər, görüşürdülər. Biz ümid edirdik ki, o hələ yaşayacaq, hələ yaradacaq. Hətta biz gedəndə 4-5 çox geçmişdi. O soruşub kimlər gəlir, dedilər, bağlandı gəlir, dostlarla bir yerdə. Dedi ki, onlar gəlməz. Qoy bir dənə təkrar gəlir. Mən getdim, görüşdüm onunla, ürəkli demirdi, söhbət elədi. Amma bir uca vermişdi, onun həyatının sonudur. Yəni, hələ də ümid edirdi ki, sağalacaq, amma çox təəssüf olsun ki, amansız əlbəttə, bilirsiniz, bir çox aktyorlar var ki, illərlə heç yada düşmür, elələri var, hər şey yada düşür. Amma Abbas Qədirov həmişə yada düşür. Çünki onun oynadığı vaxtlı teatrda mən onun son tamaşasının rolünü görmüşəm, mecenat rolünü Hacı Zeynalabdin Tağıyev. Necə gözəl oynadı. Mən deyərdim ki, bəlkə o bütün varlığı ilə o rolə bağlanmışdı və böyük də uğur qazanmışdı. Allah rəhmət eləsin. Qəbri nurla da olsun. Biz onu həmişə xatırlayırıq. Onun əziz xatirəsi həmişə bizim qəlbimizdə yaşayacaq. Bugünləri görkəmli bir sənət adamının doğum günüdür. Mənim babam Abbas Qədirov 80 il qeyd edilir. Təəssüflər olsun ki, o bizim yanımızda cismani olaraq yoxdur, amma bu günləri zaman bu qədər dolu olmadığından və insanların onun xoş xatirələrdə xatırlamağı zaten onun ölümsüz olduğunu göstərir. Zaten sənətinə çox aşiq, çox kişi qeyrətli, çox həqiqətən sənətkar olan bir sənətkar idi Abbas Qədirov. Yəni, haqqında danışsaq, kəlmələr yetmir həqiqətən də. Fəxr edirəm ki, doğrudan da mənim ətrafımda hər zaman biləndə ki, mən onun nəvəsiyəm, öncə gəlib deyirlər ki, sən doğrudan kişinin nəvəsisən, daha bir sənətkarın nəvəsisən. Təbii ki, könül istərdi ki, o yanımızda olsun. Cismani olaraq yanımızda olmasa da ruhən hər zaman yanımızdadır. Düşünürəm ki, ruhu hər zaman bizi qoruyur, ruhu hər zaman onu sevənlərin qəlbindədir. Allah rəhmət eləsin deyə bilərəm. Ailəmiz adından da çox təşəkkür edirəm. Bugün bura həqiqətən nostalji yaşadım. Mən 20 ildir o rəhmətə gedəndən bəri teatra gəlmədim. Mənə doğrudan çox pis təsir edirdi. Bu günləri həqiqətən də onu xatırladım, onu mənə, yəni o başrol oynayanda, o teatrdan mənə baxışı, əyləməyi və s. Yəni sonlarda insanların onu alqışlamaları və s. həqiqətən çox məni kövrətdi. Belə, yəni təəssüratlarım bu qədərdir. Təşəkkür edirəm sizə də gəldiyinizə görə, minnətdaram həqiqətən və onu sevənlərə, bura gələnlərə həqiqətən ailəmiz adından təşəkkür edirəm.